Salam Hürmət və dəyərli kanal izləyicilərimiz. Bugün sizə təqdim edəcəyimiz mənzil Prospekt yolunun üzərində Köhnə Bazarla üzbəüz yerləşən bu binada yerləşir. 16 mərtəbəli binanın 16-cı mərtəbəsindədir. Liftli binadır. İpotekiya tam yararlıdır. Zəhmət olmasa videonun sonuna qədər izləyin ki, ev haqqında ətraflı məlumat ala biləsiniz. Keçək indi mənzilin içərisinə. Hörmətli izləyicilərimiz, mülkünüz Bakının harasında olur olsun satmağa yardımcı olarak. Ekranda nömrə görürsünüz, WhatsApp'ına yazın, məlumat verin. Gələk video reklam ilə. Video reklam xidməti ödənişsizdir. Salam Hörmət və dəyərli kanal izləyicilərimiz. Bugün sizə təqdim edəcəyimiz mənzil Xırdalanda Köhnə Bazarın yanında Prospekt yolunun üzərində yerləşir. Zəhmət olmasa videonun sonuna qədər izləyin ki, mənzil haqqında tam ətraflı məlumat ala biləsiniz. Hal-hazırda olduğum sizə mənzilin qonaq otağıdır. Dostlar, gördüyünüz bu televizordan başqa bütün əşyalar qiymətə daxildir. Yəni tam əşyalı formada satılır. Bahalı təmir olunub, mebellər də bahalı mebellərdir. Çox evdən fərqli olaraq 2 sanitar qovşağı var. Bura dəhlizidir. Deməli, bura birinci sanitar qovşağıdır. Hər ikisində də lazım olan bütün avadanlıqları quraşdırılıb. Bura isə yuyunma otağıdır. Dostlar, bura mənzilin girişidir. Mənzilin girişində belə bir kladovka da quraşdırılıb. Burası isə birinci yataq otağıdır. Bu yataq otağından da balkona çıxışı var. Mətbəxindən də balkona çıxışı var. Dostlar, otaqları olduqca genişdir. Bütün əşyalarınız rahatlıqla yerləşə biləcək genişlikdədir. Qaz, su, işıq daimidir. Əgər bank sizə pul ayırıbsa, yəni bu mənzili ipotekaya da ala bilərsiniz. Yəni sənədlər də paket sənəddir. İndi isə keçək mətbəxə. Dostlar, sənədi kupçadır. Baxın, kupçası da buradadır. Qonaq otağından mətbəxinə keçirik. Yəni mənzildən bir tək televizor götürüləcək. Qalan hər bir şey qalacaq. Bura isə balkonudur. Balkonda da əlavə artıq əşyalarınızı yerləşdirmək üçün də şkaf quraşdırılıb. Reşotkasına kimi hər bir şey də çəkilib. Hazır giryaşa mənzildir. İndi isə keçək ikinci yataq otağına. Bura isə uşaq üçün nəzərdə tutulmuş ikinci yataq otağıdır. Dostlar, bir daha təkrarlayım. Xırdalanda Prospekt yolunun üzərində Köhnə Bazarın yanında yerləşir. Liftli, qazlı, kupçalı bir binadır. İpotekiyaya da yararlıdır. Əgər bank sizə pul ayırıbsa, bu mənzilə sahib ola bilərsiniz. Dostlar, mənzilin qiyməti 78 min manatdır. Real alıcıya cüzi indirimdə olacaq. Belə dostlar, mənzilimizdən bu qədər. Kanalımıza abunə olub, bildirişlər tonunu açıq saxlayıb, yeni mənzillərdən və evlərdən xəbərdar ola bilərsiniz. Videomuzu bəyənib, öz fikrinizi rəy bölməsində yazıb, bizi Instagram səhifəmizdən izləməyi unutmayın. Sağ olun, gələn görüşlərdək.